bugün haqqında danışacağımız stansiya Naxçıvan Memarlıq Məktəbinin banisi Əcəmi Əbubəkiroğlu Naxçıvanlının adını daşıyan ikinci metro stansiyadır. Memar Əcəmi 2 metro stansiyası 2016-cı ildə istifadəyə verilib. Biz bundan əvvəlki buraxılışımızda 1985-ci ildə açılışı olan Memar Əcəmi stansiyası haqqında sizə məlumat vermişdik. Bura müstəqillik dövrünün ilk stansiyasıdır. Ümumi sahəsi 12.000 kvadrat metrə yaxın 3 çıxışlı stansiyada fiziki məhdudiyyətli insanlar üçün 4 lift və Almaniya istehsalı olan 17 eskalator quraşdırılıb. Bir məqamda qeyd edim ki, bu metro stansiya 5 mərtəbədən ibarətdir. Bura keçid stansiyasıdır. Yəni 8 noyabr və Avtovağzal istiqamətindən gəlib şəhər mərkəzinə və digər stansiyaya getmək istəyənlər Memar Əcəmi 1 xəttinə yeraltı tunel vasitəsilə keçid edə bilərlər. Yol boyu müxtəlif əsərlərdən ibarət tablolar sərgilənir. Açılışında Prezident İlham Əliyevin iştirak etdiyi stansiyanın tikintisi zamanı Böyük Britaniyadan, Almaniyadan və Koreyadan olan şirkətlər də işləyib. İnşaat işləri zamanı metropoliten tarixində ilk dəfə qurumda divar üsulundan istifadə edilib. Bu üsul müasir mexanizmlərdən istifadə etməklə sakinlərə və əhaliyə maneə yaratmamaqla yanaşı, həm də maya dəyərindən xeyli aşağı tikinti işləri aparmağa imkan yaradır. Stansiyaya daxil olan qatarlarda Əhməd Haradadır filmindən məşhur olan Rauf Hacıyevin Leyla mahnısından fraqment səslənir. Bəs Leyla ne? Buyurun. Нет прекраснее тебя, нет желаннее тебя, ты любовь моя, Лейла. Əziz Bakılılar və şəhərimizin qonaqları, bugün sizə keçid stansiyası olan Memar Əcəmidən xəbər verdik. Növbəti həftədə, növbəti stansiyada görüşənədək. Hələlik.